Əli müəllim, mənim yadıma bir xatirə düşdü. Əvvəli onu deyim ki, deyir bilsin ana torpaq, eşitsin vətən, müsəlləh əskərəm mən də bu gündən. Hərbi komissarlığın yanındakı bu binadır. Biz hər birimiz vətənin əskərləri, yaşından asılı olmayaraq. Bugünkü döyüşə getməyə hər birimiz hazırdır. Qələbə üçün çalışmağa hər birimiz hazırdır. Xatırladıram ki, bu bina o vaxt qədim binalardan, hökumət əvvəlki qurulan binalardan olub. Rayon Partiya Komitəsinin? Rayon Partiya Komitəsi, Rayon İcra Komitəsi. Burada oturub. Həmən o ikinci mərtəbədə o balkon kimi görünür. Bəli, bəli. Bura tribun olub. 1941-45-ci il İkinci Cəhan Savaşı'nda, Böyük Vətən Müharibəsində gənclərimiz bax o tribunadan yola sanılıblar. Cəmaat da burada durub. Çox böyük bir təsadüfdür ki, bugün hərbi komissarlıqla yanaşı binadır. Və biz də toplaşmışıq, bugün gənclərimizi yenə də Vətən Müharibəsində yola salırıq, vətənimizi qorumağa yola salırıq. Mən onların hər birinə uğurlu yer arzulayıram. Günə gün olsun. Alman faşizmi üzərində çaldığımız bu qələbə erməni, quduz erməni, azınlaşmış ermənindən üzərində belə böyük qələbəmiz olsun. Amin. Mən o günləri, yaxın günlərdə arzulayıram ki, bizə qismət olsun. Yaxşı yol gənclərimizə, hər birinə uğurlu yol arzulayıram. Allah onların işinə avan diləsin, böyük qələbə ilə geri qayıtsın. İnşallah, inşallah. Amin, amin. Allah korusun. Amin.